Baxmırdılar qoca, cavan, yaşlı. Hətta körpə uşaqlara da belə güllə atırdılar. Həmin vaxt mən də yaralandım. Təcili yardım maşını ilə apardılar məni Respublika xəstəxanasına. O dəhşətli anlar heç vaxt yaddan çıxmayacaq. Hər dəfə danışanda kövrəlirəm. Neçə şəhidimiz oldu. Neçə yaralımız oldu. 20 yanvar hadisələri zamanı Qubadan Yasin Hüseynov və başqa iki həmyerlisi xəsarət alıb. İki nəfər Quba sakini Rahib Hüseynov və Elçin Qeybullayev şəhid olub. Həmin gün şəxsi işi ilə əlaqədar rayondan Bakıya gələn Rahib Hüseynov avtomobildə Gülləbarana tuş gəlib. Ağır yaralardan dünyasını dəyişən şəhid Quba şəhər qəbristanlığında dəfn edilib. Digər şəhid Elçin Qeybullayev qanlı faciə baş verən gecə yoldaşları ilə birlikdə Salyanski kazarma deyilən yerdə tankların qarşısına Əliyalın çıxanlar sırasında olub. Onun qəbri isə anadan olduğu Küçüy kəndindədir. 1990-cı il, qanlı yanvar gecəsi, vətənin müstəqilliyi uğrunda canından keçən soydaşlarımız sırasında Xaçmazın Uznova kənd sakini Zahid Abdullayev də var. Şəhidin xatirəsinə bədləşdirmək məqsədi ilə onun məzun olduğu məktəbə şəhidin adı verilib. Qanlı yanvar hadisələri zamanı Zahid Abdullayev zavoddakı iş yoldaşları ilə birlikdə meydanda etiraz səsini ucaldanlar sırasında olub. Həmin gecə o, evə qayıtmayıb. Səhər ailəsi onun şəhid olduğunu öyrənib. Zahid Abdullayev Xaçmaz rayonunun Uznova kəndində torpağa tapşırılıb. Ölkəmizin müstəqilliyi, torpağımızın bütövlüyü uğrunda mübarizə əzimli insanlardan biri də elə bizim həm yerlimiz, həm də məktəbimizin məzunu olan Zahid Abdullayev idi. Oğlu da məktəbimizə gəlir. Orada demək, bayaq dedim ki, şəhidlər xiyabanına gəlirlər, ziyarət edirlər və buradan da bizim şagirdlərimiz, müəllimlərimiz ora qəbir üstünə ziyarətə gedirlər. Qanlı yanvar hadisələri zamanı Azərbaycanda 147 nəfər öldürülüb, 744 nəfər xəsarət alıb, 400 nəfər həbs edilib və 4 nəfər itkin düşüb. İlahə Məmmədova, Məhərrəm Bağırov, Elmar Nəbiyev, Quba, Xaçmaz.